Son günlər Azərişıq, Azərsu və Azərqazın əməkdaşıyam deyə ortada bir qrup şəxslər oynayır, işləyir. Vətəndaşlardan, abunətlərdən pul alırlar. Çilingər qismində, digər qismində mən buradan elan edirəm ki, əlbəli olaraq heç bir istər Çilingər olsun, istər Azərqazın adından istifadə edib, hansısa bir vəzifənin sahibiyəm deyib, pul istəyən, heç bir yəni, ödəniş istəyən insanlara heç bir ödənişləri olmasın ki, sonradan yenə deyirəm, Sokar Azərqaz İstehsalat Birliyinin işgüzar imicinə hansısa formada təsir gəlməsin. Bu baxımdan məsuliyyət birlik olaraq bizim üzərimizdə deyil. Biz bunu elan edirik. Vəsiqələr istənilsin, tələb olunsun. İstənilən onun ünvanını döyən insanlardan vəsiqələr tələb olunsun. Həqiqətən araşdırılsın və Sokar Azərqaz İstehsalat Birliyi olaraq biz nəqd olaraq heç bir yəni ödənişdən istifadə edib xidmət göstərmirik. Bunun üçün müvafiq qaydalar var ki, xahiş edirəm, abunətlər bunu gözləsinlər.